Macirette olan antisovyet faalları aradan götürmek planında ilk rast gelinen adlardan biri de Fetheli Beyli Düdenginski olur. 2000'dən çox Azərbaycanlı əsir var, regioner var. Mən əsgərlərimin taleyindən arxain olmadan şəxsi həyatımı xilas edib gedə bilmərəm. Düdenginski'nin məhvi üçün ilk növbədə Sovet Xarici Kəşfiyyatının Səlimov kod adlı Mikail İsmailov. Bundan istifadə ediblər, onu meyxanada yəni içirdikdən sonra onu qətlə yetiriblər. Ən doğru ittihamçı zamandır və hər kəsində əsil qiymətini zaman verir. Dosye, Şənbə günü, saat 18'de, Xəzərdə.